iyunun 28-də Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişgən, buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmırsız keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi ara bir güclənəcək. Milli Hidrometeorologiya Xidmətindən İTV-yə verilən məlumata görə, havanın temperaturu gecə 19-23, gündüz 25-29 dərəcə hissə olacaq. Atmosfer təzyiqi 755 mm civa sütunundan 758 mm civa sütununa yüksələcək. Nisbi rütubət 55-65% olacaq. Azərbaycan rayonlarında hava əsasən yağmırsız olacaq, lakin gündüz bəzi yerlərdə ara-bir yağış yağacağı gözlənilir. Lakin xarakterli intensiv olacağı, şimşəy çaxacağı, dolu düşəcəyi ehtimalı var. Səhər bəzi rayonlarda duman olacaq, mülayim şərq küləyi ara-bir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 31-36, dağlarda gecə 9-14, gündüz 15-20 dərəcə isti olacaq.